Qapıya kimi asfalt olan 4 otaqlı, kupçalı, ipotekaya tam yararlı olan evdən sizləri tanış etməyə gəlmişəm. Ünvanımız Məhəmmədli Kuruğu. Məhəmmədlinin Kuruğuna çox yaxın ərazidə yerləşir. Bax gördüyünüz bu kvadratı geniş, səliqəli 4 otaqlı ev. 4 otaq, bir mətbəx, koridor, hamam ayaq yolundan ibarətdir. Təbii ki, koridor. Daxil olaq evə, siz evdən lap yaxından ətraflı tanış edim. Onu da qeyd edim ki, bu ərazidə mərkəzi kanalizasiyası da var. Evin mətbəxidir, xanımlara doğma olan ərazi. Burada da sağda evin geniş, işıqlı qonaq otağı. 3 yataq otağı var. Bu gördüyünüz birinci yataq otağı. Burada ikinci yataq otağı, kvadratı genişliyi. Hal-hazırda pol şilxovka olunur. Şilxovka olunub, laklanıb, alıcıya tam hazır təhvil veriləcək. Və üçüncü yataq otağı. Kvadrat həqiqətən genişdir. Hamam ayaq yolu. Dostlar, qiyməti 108 min. 108 min manatdan çıxır satışa, real alıcıya endirimdə olacaq. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın. Bax, binalara çox yaxındır.